Hər vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşləri Qol TV-də Uşaq Liqası həyəcanı davam edir. U10 Liqası Binə Neftçi görüşünü sizlərə təqdim edirik. Ümid edək bizi maraqlı və bol qollu qarşılaşma gözləyir. Hər iki komandaya uğurlar arzu edirik. Görüşü xanım hakim Tünzadə Xuduzadə idarə edir. Ona da bu görüşdə uğurlar arzu edirik. Gəlin komandaların stat heyəti ilə tanış olaq, əvvəlcə qonaq Neftçidən başlayaq. Qapıda 1 Əşrəf Nəcəfli, 15 Yusif Zeynazadə, 4 Tunar İmanov, 9 Şamil Allahverdiyev, 6 İslam Niftiyev, 18 Rəsul Bəkirzadə, 17 Onur Əmirzadə, baş məşqçi Azər Cabbarov. Gəlin Neftçinin bu hücumunu izləyək. İslam Şamilə verir. Şamilin zərbəsi müdafiə. Nazim topu qarşıladı. Əks hücuma çıxmaq olardı, lakin burada binəli futbolçulardan heç kim yoxdur. Gəlin binənin heyətinə nəzər salaq, indi küncüdən zərbə, binəlilər künc zərbəsini yerinə yetirəcək. Qapıda 1 Emin Qurbanov, 4 Abbas Şərbətov, 5 Əli Babayev, 7 Orxan Ağatalıbov, 10 Nazim Nağı, 11 Hüseyin Hüseynov, 17 Eldar Məmmədxanov, baş məşqçi Məmmədəli Ağatalıbov. Binəlilər künc zərbəsini yerinə yetirirlər. İndi künc zərbəsi yenidən təkrarlanacaq. Əli küncdən topu oyuna daxil edəcək. Görünür, bu dəfə də birbaşa hava ötürməsi olacaq. Bu dəfə Neftçi futbolçuları topu uzaqlaşdırırlar. Növbəti künc zərbəsini binə ilə digər küncdən yerinə yetirəcək. Əli Babayev yenidən künc zərbəsinə yaxınlaşır. Binəlilər indi hesabı açmaq üçün əla bir şans qazanırlar. Qeyd edək ki, bu komandaların ilk görüşü Neftçinin 3-2 üstünlüyü ilə başa çatmışdı. Həmin görüş də sizə Qol TV vasitəsilə təqdim olunmuşdu. Binəlilər 2-0 öndə olduğu görüşdə 3-2 məğlub ayrılmışdı. Əli indi hakim bir qədər bəli, indi işarəsini verir. Əli içəriyə doğru ötürmə, Nazimin zərbəsi, müdafiəçilər topun qarşısını kəsirlər, təkrar zərbə, kapitan Abbas idi zərbəni indirən, top qapının üstündən keçir. Hörmətli futbol azarkeşləri, bilirsiniz ki, Qol TV-nin əsas məqsədi uşaq futbolunu diqqətdə saxlamada, gəlsiniz də Qol TV-yə dəstək olmağı istəyirsiniz. İndi gəlin Neftçinin bu hücuma baxaq, İslam rəqibinə gözəl keçdi, onun istiqamətini Onur hesab aça bilər, lakin top qapının yanından. Binə standart vəziyyətdən topu oyuna daxil edəcək, Fuad boş mövqədir, deyəlim, Fuad istiqaməti dümə, yox. Neftçi müdafiəsi burada topa özünü yetirir. Qapçı Əşrəf Nəcəfli topu ələ götürür. İndi Neftçi müdafiədən çıxmağa çalışacaq. Binəlilərin irəlidə pressingi var. Rəsul Onur. Onur sol cinahla irəliyir. Ötürmə İslam'a. İslam yenidən Onur. Onur sol cinahdır. İndi Neftçinin hücuma başlaya bilər. İrəlidə içəridə iki futbolçu var Neftçinin və hesab açılır. Yusif Zeynazadə qolun müəllifi olur. Onur ötürməsi və Yusifin qolu. Ümid edək ki, bu qolların davamı gələcək. Qol TV üçün fərqi yoxdur. Hansı komanda bu qol vurur, əsas odur ki, top qapıdan keçir. Təkrara baxırıq. Onur gözə ötürdü. İki futbolçu nəzərsiz qalmışdı. 15 nömrəli oyuncu Yusif qolun müəllifi olur. Binəlilər meydançanın mərkəzinə dəvət olunur. Nazim top itkisinə yol verir. Neftçi növbəti hücumuna başlaya bilər. Yox, elə Nazim də topu rəqibdən alır. Gözəl ötürmə, indi binəlilər hücuma başlaya bilər. Fuad top itkisinə yol verdi. Onur, yenidən Onur da topu itirdi. Əli ötürmə ünvanına çatmadı. İndi Abbas sürətlə irəli topu qarşısına atdı. Sol cinaha çəkilir. Yox, ötürməsi dəqiq alınmadı. Neftçi yenidən müdafiədən çıxır. Növbəti hücum qurmaq üçün əla bir şans var. Lakin Abbas topu qarşılayır. Yenidən Neftçi topu görünür, Abbas qapını yoxlayacaq, zərbə indirilir, top qapıya qədər gəlib çatdı, Əşrəf Nəcəfli yerindədir, Neftçi müdafiədən çıxmağa çalışır, top ikisinə yox yol vermədilər, top yenidən Neftçidə qaldı. Görək, Neftçi indi irəlidə binəlilər güclü pressing təqdim edilər, yox qayda pozulmadı, hakim davam edir, Neftçi yenidən topu ələ keçirir, sürətli əksuma çıxmaq olar, İslam yenidən ötürdü, bu dəfə Onur ötürdü, Onur və 2-0 Onur Əmirzadə Neftçinin üstünlüyünü 2 topa çatır. İslam isə 2-ci dəfədir ki, məhsullar ötürmənin müəllifi olur. Yox, üzr istəyirəm, elə ilk ötürmənin müəllifi Onur olmuşdu. Bu dəfə Onur özü fərqləndi. İslam isə
İslamın bu ilk məhsuldar ötürməsidir. Onur qapçının üzərindən aşırma zərbə ilə hesabı 2 topa çatdırdı. Binərlər növbətdə və meydançanın mərkəzinə dəvət olunurlar. Görək, binərlər buraxılan bu qollara nə ilə cavab verəcək? Nazim indi topu qarşısına atdı. Görək, indi binə futbolçuları hesab arasında fərqi bir qədər yox alınmadı. İslam Niftiyev alt atışını yerinə yetirəcək. Ötürməsi Yusifə, Yusif mərkəzə doğru ötürmə. Neftçinin hücumu devam edecek. Şamil kapıya zərb indirir. Top. Orxan Ağatalıbov alt atışını yerine getirir. Binənin indi hücumu başlayabilir. Yox, Fuad topa çatabilmedi. Tunar ondan önce topa çatdı. Rəsul Nazimi keçdi. Sağ cinaha ötürmə. İslam Niftiyev İslam ötürməsini verir və 3-0 Şamil Allahverdiyev 3-cü topu binənin qapısından keçirir. Özünə məxsus qol sevinci var idi. Gördük. Təkrar baxırıq, gözəl ötürmə etdi Rəsul, Rəsulun ötürməsi İslam, İslam bir toxunuşlu ötürmə və bir toxunuşlu zərbə Şamil topu qapıya göndərir. Binə növbətdə və meydançanın mərkəzinə dəvət olunur kapitan Abbas yox, keçə bilmədi, Şamil topu ələ keçirdi, top meydanı tərk edir və səhv etmirəmsə sonuncu Şamilə dəydi. Görünür, bəli, binə altdan topu oyuna daxil edəcək. Orxana ötürmə, Orxan rəqibini keçməyə cəhd göstərdi. Görək, binənin bu hücumu nə ilə yadda qalacaq? Mirmehdi, top hələ Mirmehdidir, ötürməsini Hüseyinə verir. Hüseyin, yox, qapçıya ehtiyac qalmadı, bir qədər qarşılıqlı yaranmışdı. Neftçi müdafiədən çıxmağa cəhd göstərdi və buna da nail oldu. İndi Rəsul ötürməsini Onura, Onur, yox. Rəqiblərini keçə bilmədi. Binəllər əksuma çıxa bilər. Orxan sol cinah ve qapını yoxlamaqlar zərbə indirir. Qapçı Əşrəf bəli, küncdən zərbə təyin olunur. Hakim Tünzalə Xudzadə bildirir ki top meydançanı tərk eləmişdi. Görünür, binənin heyətində künc zərbələrini Əli Babayev yerinə yetirir. Bu dəfə də Əli topa yaxınlaşacaq. Olduqca təhlükəli ötürmələri var. İçəriyə baxdı, zərbə indirilir və top qapıdan keçir. Nazim Nağı başla yaxşı oynadı. Hesab arasındakı fərq bir qədər azalır. Neftçi 3, binə 1. Gözəl ötürmə idi. Təkrara baxsaq çox gözəl olar. Əli içəriyə ötürməsini etdi. Nazim isə nəzərsiz qalmışdı. Başla Əşrəfin qurulduğu qapıya yol tapır. Bu dəfə Neftçi meydançanın mərkəzinə dəvət olunur. Ümid edək ki, bundan sonraki dəqiqələrdə bizi çox maraqlı görüş gözləyəcək. Hörmətli futbol azarkeşləri, xatırlarım ki, Qol TV-nin əsas məqsədi uşaq futbolunu diqqətdə saxlamaq. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsiniz də, bunun üçün kanala abunə olaraq, indi gəlin Nazimin bu hücumuna baxaq. Daha doğrusu, bilən Nazim ötürdü. İndi Mirmehdi istiqamətində, Mirmehdi hələ ki topladı. Orxan, yox, əllə toxunuş yox idi. Neftçi topu ələ keçirdi. Yusif yerdə qaldı. Hakim davam edir. Binəllər hücum qurmağa çalışır. Orxan irəliyirdi. Top meydançanı tərk edir. Yusifə dəyən top indi binə altdan yox. Hakim bildirir ki top Neftçidədir. Altı ağlar yerinə yetirəcək. Yusif Zeynəzadə topu gözləyir. İndi hakim futbolçulara alt atışını necə yerinə yetirmək lazımdır onu göstərir. Yusif top oyuna daxildir. Rəsul geriyə Tunarla oynayır. Tunar yenidən Yusif. Tunar geriyə Əşrəflə. Əşrəf topu qaldırdı. Yox, topa nəzarət hələ ki ondadır. Neftçi müdafiədən çıxmağa çalışır. Futbolçular topu bir-birlərinə ötürürlər. İslama qədər top gəlib çatdı. İndi İslam arxaya çəkdi. Aladı hərəkəti rəqibini keçdi. Qapıya zərbə indirilir. Kapitan yaxşı oynadı. İkincidən zərbə. Neftçi dərhal ikinci zərbəsini yerinə yetirdi. Orxana dəyən top meydanı tərk etdi. İndi Neftçi altdan topu oyuna daxil edəcək. Neftçinin 3-1 üstünlüyü davam edir. Top deyəsən bir qədər yox. Artıq meydana da görək Neftçi Onur geriyə Yusif bir qədər geriyə Tunar Rəsul çöndü.
ötürməsini verir. Qapıya zərbə qapıcı ikinci zətdə topu. Top indi Neftçidə qaldı. Futbolçular topu bir-birlərinə ötürürlər. İslam qapını yoxlayır. Top dirəkdən qayıdır. Təkrar zərbə və hesab artır. Neftçi 4-cü qolu binənin qapısından keçirir. Şamil Allahverdiyev özünün ikinci komandasının 4-cü qolunu vurur. Təkrara baxırıq. İslam qüvvətli zərbə indirdi. Top qapı dirəyinə dəyərək qayıtdı. Təkrar zərbə Şamil topu qapıya göndərir. Bəlkə də Şamil keçirdiyi görüşlərdə vurduğu qollar arasında ən rahat qol buydu. Binə növbət dəfə mərkəzdən topu oyuna daxil edəcək. 4-1 Neftçinin üstünlüyü devam edir. Orxan topladı. Rəqibinə keçməyə cəhd göstərir. Lakin alınmalı Əşrəfə qədər top gəlib çatdı. Bir daha qeyd edim ki, Neftçi keçirdiyi bütün görüş. Hörmətli futbol azarkeşləri, U10 liqasında 20-ci tur oynanılır. Bir daha qeyd edim ki, Neftçi keçirdiyi bütün görüşləri qələbə ilə başa vurdu. Binə isə sonuncu 8-ci pillədə qərarlaşıb 18 xalla. Beləliklə ilk hissə başa çatdı. Qısa fasilədən sonra yenidən birlikdəyik. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Binə Neftçi görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədən sonra Neftçinin 4-1 üstünlüyü davam edir. Qolları bir daha xatırlayaq. Əvvəlcə Yusif hesabı açdı, daha sonra Onur hesabı 2-0 indirdi. Şamil 3-0. Bir qədər sonra Binə künc zərbəsindən sonra Nazim topu başla qapıya göndərir. 3-1. Şamil isə 4-cü qolunu vurdu. Bu görüşdə artıq Şamil 2 qola imza atır. Binə topu ələ keçirdi. Orxan sağ cinahla öyrək ötürməsi dəqiq alınmadı. Əli yaxşı oynadı. Topun bəlkə də Əli olmasaydı 3-cü qol, daha doğrusu 2-ci qol Neftçinin qapısından keçəcəkdi. Küncdən zərbə yenə Əli, bu dəfə Binənin heyətindəki Əli Babayev küncdən topu oyuna daxil edəcək. Ötürməsini yox, qapıdan zərbə təyin oldu. Hakimin fikrinə görə top meydançanı tərk eləmişdi. Bu görüşlə bərabər U10 liqasında daha 3 görüş nəzərdə tutulub. Bunlar artıq biri start götürüb, meydançanın digər hissəsində Qarabağ Sabah münasibətlərə aydınlıq gətirir. Əgər Qarabağ qələbə qazanarsa artıq play-offa vəsqəni təmin edəcək. Sabah onsuzla növbəti mərhələyə vəsqə qazanıb. Yox, əgər həmin görüşdə Qarabağ qələbə qazanmarsa, bu görüşdən sonra Vətən Xan görüşündə, yəni əgər Vətən qələbə qazanacağı təqdirdə növbəti mərhələyə vəsqəni təmin edəcək. O görüş də maraqla gözlənilir. Günün digər görüşü isə Mübariz və Şamaxı arasında baş tutacaq. Artıq Neftçi, Sabah, Xan kimi klublar play-offa vəsqəni təmin ediblər. Vətənin 34, Qarabağın 34, Mübarizin 32 xalı var. Yəni bu komandaların hər biri play-off uğrunda mübarizə aparır. Çox gərgin mübarizəyə şahidlik edəcək. Əgər Sabah Qarabağ görüşündə hansısa dəyişiklik olarsa, biz onu sizin diqqətinizə çatdıraraq. Ayxan topu geri götürdü. İndi Neftçi mərkəzdən, hələ ki mərkəzdədirlər, irəliyə doğru ötürmə. Əkbər qapıya zərbə indirir. Top qapıdan aralıq keçir. Qapçı Emin topu oyuna daxil edir. Neftçinin 4-1 üstünlüyü davam edir. Binəlilər yox, onlara hücum qurmağa imkan vermədilər. Əkbər Kənana ötürdü. Kənan məhsus rəqibinə keçməyə çalışdı, lakin alınmadı. Kapitan buna imkan vermədi. Binəlilər yenidən topu itirdilər. Əkbər hücumun cinahını dəyişir. İslam məhsuda məhsul çöndü, amma lakin topu ram edə bilmədi. Qapçı Emin topu ələ keçirir. Hələ ki top binəllərdə qaldı. Kapitan Abbas, indi ona qarşı qayda pozuntusu vardı. Hakim görüşü dayandırır. Kapitan elə topu özü oyuna daxil edir. İrəliyə doğru ötürmə. Bir qədər hücum ləngindir. Kənan topun
qarşısına kəsdi. İndi Məsud istiqamətə, Məsud zərbə və gol. 5-1 Məsud Poladov ikinci sırada meydançaya daxil oldu. O da bu görüşdə öz qolunu vurur. Qapçı Emin Qurbanov bu topun qarşısına kəsə bilmədi. Təkrar isə təqdim olunan Əkbərin ötürməsi, Məsud topu qüvvətli zərbə ilə qapıdan keçirir. Binə yenidən meydanın mərkəzinə dəvət olunur. Top oyuna daxil edilir. Cavidan, kapitan Abbas ötürmə bir qədər sərqəsən və Kənan topu ötürdü. Məsud aladıcı hərəkətlər Əkbərlə oynayır. Əkbər indi mərkəzə çəkildi. Aladıcı fəndlər yenidən Məsud qapıya zərbə indirməyə çalışırdı. Kapitan Abbas buna imkan verməli. Altdan Nefti topu oyuna daxil edir. Kənan Əkbər ötürdü. Məsuddadır. Yenidən Kənan ötürməsini verdi. Yenidən Məsud futbolçular topu bir-birlərinə ötürməklə məşğuldur. Orxan bu hücumun Nazim topladı. İrəliyə doğrusunu Orxan istiqamətində. Orxan indi Əkbər yox. İkili sıxışdırma vardı. Eldar qapıya zərbə indirir. O qapıdan bir qədər aralı keçdi. Az qala binə ikinci qolu Neftçinin qapısından. Bildiyiniz kimi turun cədvəlinə Neftçi 57 xalla başçılıq edir. Bir daha qeyd edim ki, 19 görüşün hər birində qələbə qazanırlar. Bu isə 20-ci görüşdür. Bu görüşdə indi görüşlər hərəkət Əkbər. Allahçı hərəkətlər ötürməsini verdi. Qapıya zərbə indirir və qol. İslam Neftiyev özü də qolun müəllif olur, topu qapıdan keçirir. İndiyə qədər səhv etməmsə iki dəfə gözəl hərəkət etmişdi. Əkbər Nağıyev alıcı hərəkətlər Orxan da keçdi. Ötürməsinə yaxşı verdi. İslam Neftiyev topu qapıdan keçirir. Artıq hesab böyüməyə doğru gedir. Neftçi 6-cı qolu binənin qapısından keçirir. Mərkəzdən top oyuna daxil edildi. Abbas Vəliyə Orxan istiqamətində yox, Orxan topu saxlaya bilmədi. Əli bu dəfə cərimə zərbəsindən özünü yoxlayacaq. Görünür, birbaşa qapıya zərbə indirir. Qapıya zərbə qapıcı topu qaytardı, lakin binənin hücumu davam edir. Yarımçıq qaldı. Yenidən Neftçi də top itkisinə yol verir. Binəlilər indi əks hücuma çıxa bilərlər. Yox, lakin Əkbər buna imkan vermədi. Yenidən Əli topu qazandı. İçəriyə baxdı. Yox, alınmadı. Həmkarı Əli, daha doğrusu adaşı Əli buna imkan vermədi. Bu dəfə Əli yenidən Əli topun qarşısını kəsdi. İndi görək Kənan ötürməsi. Kapitan Abbas bir qədər qarşılıqlı yaramış. Az qala top itkisinə yol veriləcək. İslam indi topu önünə atdı. İndi qapıya zərbə və qol. İslam o da bu görüşdə ikinci qolunu vurdu. Komandasının isə 7-ci qolunu. Binəlilər növbəti dəfə meydançanın mərkəzinə dəvət olunur. Meydançanın digər səsində keçirilən Sabah Qarabağ görüşündə Sabah artıq ikinci qolu Qarabağın qapısından keçirib. Əgər Qarabağ həmin görüşdə məğlub olarsa, mübariz keçidə görüşünü izləmə olacaq. Əgər mübariz həmin görüşdə qələbəni təmin edə bilməsə, Qarabağ playoffa vəskəni artıq məğlub olsa belə təmin etmiş olur. Əli hücumun cinahını dəyişir. Qapıya zərbə indirmək lazımdır. Zərbə və binə buraxılan qollardan birin də əvəzinə çıxır. 11 nömrəli oyunçu Hüseyn Hüseynov qolun müəllifi olur. Görüşdə qapılara 9 qol vurulub. Bol qollu qarşılaşma izləyirik. Kənan Həsənli hücumun cinahını dəyişir. Məsud gözəl Kənan oynayır. Kənan aladıcı hərəkətlər yox. Nazim buna imkan vermədi. Qapıya zərbə, top qapının. Neftçi sağ cinahla hücumunu davam etdirəcək. Kənan yenidən Əkbər. Əkbər aladıcı hərəkətlər ötürmə etmək lazımdır. Onur istiqaməti. Onur bir qədər geriyə Kənan oynayır. Kənan uzaq məsafədən qapıya zərbə, top qapıdan azca aralı keçir. Flagman altdan topu oyuna daxil etdi. Onur binəllər hücumun bir qədər ləngitlər. Kənan topladı. Kənan daha bir zərbə. Nazim topun qarşısını kəsdi. Onur
ötürmə. İndi binəllər topu ərə keçirdilər. Sürətli hücum qurmaq üçün yaxşı şans qazandı Hüseyn. Yox, Hüseyn deyil. Eldardır. Eldarın zərbəsi top. Tindən qayıdır. Binəllər daha bir gol vura bilərdi. Lakin top tinə dəyərək meydana qayıdır. Neftçi sürətli əksum həyata keçirdi. Yox, indi bu baş tutmadı. Lakin top Neftçidə qaldı. İndi Kənan Onura Onur alınmadı. Əlini keçməyə cəhd göstərirdi. Amma buna baxmayaraq top Onurda qaldı. Bir qədər Onur gediyor. Nədə Əkbər alacaq hərəkətlər ötürmə Kənana yenidən qapıya zərbə və gol. Gözəl qol izləyirik. Əkbər Nağıyev uzaq məsafədən qapıya gözəl qol vurur. Təkrar baxırıq. Sağ əq ilə indirir. Top toru bu cür sirkəliyir. Neftçi 8-ci qolu binənin qapısından keçirir. Hörmətli futbol azarkeşləri meydançanın digər səsində keçirilən Qarabağ sabah görüşü başa çatdı. Sabah 3-0 hesabı ilə rəqibini məğlubiyyətə uğratmağı bacardı. Tədricən görüşün sonlarına yaxınlaşırıq. Gəlin vurulan qolları bir daha xatırlayaq. Əvvəlcə Yusif Zeynəlzadə hesabı açdı. Daha sonra Onur Əmirzadə Neftçinin üstünlüyünü 2 topa çatdırdı. İndi qapıya qədər top gəlib çatdı. Onur üstünlüyü 2 topa çatdırdı. Daha sonra Şamil Allahverdiyev 3-cü qolu binənin qapısından keçirdi. Bir qədər sonra binə Nazim ilə fərqləndi 3-1. Daha sonra Şamil Allahverdiyev özünün 2-ci komandasının 4-cü qolunu vurdu. Tərəflər fasiləyə Neftçinin 4-1 üstünlüyü ilə yollandılar. Fasilədən qayıdandan sonra Məsud Polalov 5-ci qolu binənin qapısından keçirir. İndi Neftçinin növbəti hücumu zərbə indirir və top qapıdan keçir. Əkbər Nağıyev özünün 2-ci komandasının 9-cu qolunu vurur. Əkbər Nağıyev meydana 2-ci sırada daxil oldu. Onurun ötürməsi və gözəl zərbə indirmişdi. Top qapıdan keçdi. Artıq Neftçi futbol sevərlərini qələbə münasibətlə təbrik etmək olar. Artıq onlar 20-ci görüşdə də maksimum nəticə əldə ediblər. Az öncə qollardan söhbət açdıq. Məsud Poladovun qolu ilə Neftçi üstünlüyünü 5-1 etdi. İslam Neftiyev ardıcıl 2 qol vurdu. 7-1 binə daha sonra bir dəfə də fərqləndi. Hüseyn Hüseynov indi qapıya zərbə indirilir. Hüseyn Hüseynov fərqi, daha doğrusu ikinci qolunu vurdu və elə az öncə görüşün sonlarına yaxın Əkbər Nağıyev 2 qol vuraraq binənin, daha doğrusu Neftçinin üstünlüyünü bir qədər artırdı. Neftçi binəni 9-2 hesabı ilə məğlubiyyətə uğradır. Neftçi indi 10-cu qola doğru gedir. Məsud alıcı hərəkətlər, binəllər buna imkan verir. Kənanın zərbəsi qapçı. Emin əla reaksiya verir. Təkrar zərbə. Artıq top meydançanı tərk etmişdi. Emin Qurbanov əla reaksiya ilə 10-cu qolun qarşısını kəsir. Artıq görüşün sonuncu dəqiqəsi oynanılır. Neftçi növbəti dəfə künc zərbəsini yerinə yetirir. Kənan hakim görüşü dayandırır. Bildirir ki, top yenidən küncdən, yəni oradan oyuna daxil edilməlidir. Neftçi indi hakimin icazəsi ilə küncdən top oyuna daxil etdi. Görək onlar bu hücumda nə ilə yadda qalacaqlar. Neftçi hələ ki topa nəzarət edir. Yox, görüş başa çatdı. Neftçi binəni 9-2 hesabı ilə məğlubiyyətə uğradır. Hörmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Gələn görüşlərlə sağ olun, salamat qalın. Qolları vuranlar şəkil çəkdirək də. Müəllim bir dənə qolları vuranlar.